Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan özünün Telegram kanalında Rusiya Prezidenti ilə danışıqlarına dair məlumat yayıb. Musavat.com xəbər verir ki, prezidentlər Qarabağda atəşkəsə nəzarət və bütün hərbi əməliyyatlara dair Rusiya-Türkiyə Monitorik Mərkəzinin formalaşdırılmasını müzakirə ediblər. Rəcəb Tayyip Erdoğanın rəsmi səhifəsində yayılan həmin məlumatı təqdim edirik. Cənab Putin ilə Türkiyə və Rusiya əlaqələrinin gücləndirilməsinə dair çağırışlara yönəlik addımları müzakirə edib, Dağlıq Qarabağ mövzusundakı gəlişmələr ilə atəşkəsə nəzarət olunmasına yönəlik Türk-Rus ortaq mərkəzinə dair dəyərləndirmələr apardıq. Türkiyənin bölgədə sabitliyi qoruyacağını və hər cür dəstəyi verməyimizin lazım olduğunu, sülh adına yeni dövrün başladığını söylədik. Dağlıq Qarabağda sülh məramlı və müşahidə fəaliyyətinə ehtiyac olmadan birlikdə mövcudluğu təmin edəcək şərait yaratmaq istəyirik. Belə olduqda inşallah bir daha dünyaya Türkiyə-Rusiya tərəfdaşlığının konstruktiv nəticələrini göstərəcəyik.